Arkadaşlar, bugün bizim hamımızın sevimlisi, azizimiz, aksakalımız, fehrimiz, aziz babanın 160 yaşı tamam olur. ...160 yaş. Doğrudan da möcüzədir. Ancaq etiraf eləyək ki, bu cür möcüzə ilə uzunömürlülər diyarı kimi tanınan Azərbaycanda heç kimi təəccübləndirmək mümkün deyil. Çünki filmdən fərqli olaraq cəmi 50-60 il bundan əvvəl ölkəmizdə yaşayan insanlar əfsanə yox, real tarixi şəxsiyyətlərdir. Elə mənim nənəm də, babam da hərəsi 104 il ömür yaşayıb. Afərin qoca, nə zirən kişidir? Sizcə neçə yaş olar? Olar da 75, 80. Gəl özündən soruşaq. Əmican, neçə yaşındasınız? Yesa verərsən. 75, 80. Mənim oğlumdan soruş. Bağışlayın, neçə yaşınız var? Olar dayına 78, 80. Paho, heç sözüm yoxdur. Oğlun 80 yaşı olanda, bəs onun atası neçə yaşında olar? Təəccüblənmək bir yana, amma doğrudan da maraqlıdır. İnsan bu qədər ömür sürə bilərmi? Və ötən əsrin 50-ci, 80-ci illərinin uzun ömürlülərinin sirri nədir idi? Əsrlər boyu Azərbaycanda kifayət qədər uzun ömürlülərin olmasına baxmayaraq, cəmiyyət bunu normal qəbul edir. Bu insanların uzun ömürlülüyünün səbəblərini araşdırmaq heç kəsin ağlına da gəlmirdi. Bu, daha çox cəmiyyətin dini dünya görüşü və milli mentaliteti ilə bağlı idi. Kiminsə 100 il və daha çox yaşaması Tanrının o şəxsə lütfü kimi qəbul edilirdi. İkinci Dünya Müharibəsindən sonra, daha dəqiq desək 50-ci illərin əvvəlindən başlayaraq, Sovet hökuməti SSRİ-də, o cümlədən də Azərbaycanda yaşayan uzun ömürlü insanların sayının və həyat tərzinin qabardılması sahəsində geniş kampaniyaya başladı. Heç bir elmi əsası və izahı olmayan bu kampaniya, sosializm cəmiyyətində insanların necə xoşbəxt və uzun ömür yaşamasının təbliğindən başqa bir şey deyildi. ...1955-ci ildə Moskvada Xalq Təsərrüfat Nailiyyətləri sərgisində Azərbaycandan gəlmiş 147 yaşlı kolxozçu Mahmud Eyvazovun iştirakı nəinki keçmiş SSRİ-də, dünya miqyasında əsl sensasiyaya səbəb oldu. Mahmud Eyvazovun Xalq Təsərrüfat Nailiyyətləri sərgisində olduğu günlərdə Azərbaycan pavilyonunda insan əlindən tərpənmək mümkün deyildi. Hər kəs dünyanın ən yaşlı sakininə yaxınlaşmaq, əllə görüşmək və suallar vermək istəyirdi. Bundan bir il sonra 1956-cı ildə Mahmud Eyvazovun 148 yaşı ölkə miqyasında qeyd olundu. SSRİ paştamtı onun şərəfinə xüsusi poçt markası buraxmış, ölkənin ən populyar jurnalı olan Aqanyok 24-cü sayının üz qabığında onun rəngli fotosunu çap elətdirmişdi. Respublika rəhbərliyi də onu diqqətdən kənarda qoymamışdı. Aprelin 20-sində Azərbaycan SSR Ali Soveti Riyasət Heyətinin sədri Mirzə İbrahimov yoldaş, Lerik rayonundakı Komsomol kolxozunun nizbi Mahmud Eyvazova 148 yaşının tamam olması və uzun müddəti əmək fəaliyyətinə görə Qırmızı Əmək Bayrağı ordeni təqdim etdi. Mahmud Eyvazov Moskvadan Lerikə, öz doğma Pirasora kəndinə qayıtdıqdan sonra da uzun müddət bütün dünyanın diqqət mərkəzində oldu. Hər gün onun ünvanına dünyanın müxtəlif ölkələrindən onlarla məktub gəlirdi. Onun adı dünya mediasının da gündəmindən düşmürdü. Polşa, Çexoslovakiya, Macaristan jurnalları, Koreya, Balqaristan, İngiltərə, Çin və başqa ölkələrin qəzetləri ona xüsusi səhifələr həsr edirdilər. Ancaq Mahmud Eyvazovun sorağı ilə Pirasora kəndinə gələn yalnız məktublar və dünyanın müxtəlif ölkələrində çap olunmuş qəzetlər, jurnallar deyildi. Onun adını eşidən hər kəs dünyanın ən yaşlı sakini ilə görüşmək, onunla ünsiyyət qurmaq üçün Talış dağlarının ətəyindəki bu kiçik kəndə üz tuturdu.
Qonaqlar öz yerində. Mahmud babanın özünü də tez-tez Bakıya müxtəlif dövlət tədbirlərində iştirak eləməyə dəvət edirdilər. Belə hallarda kənd cəmaatı onu yola salmağa toplaşırdı. Əslinə qalanda kəndin yarıdan çoxu onun övladları, nəvələri, nəticələri, kötücələri idi. Mahmud kişinin nəticəsi Həsi şad xəbər gətirmişdir. Ulu babasını Bakıya, Azərbaycanın paytaxtına dəvət edirlər. Səhərsi gün Mahmud kişinin ailəsi onu yola salmağa toplaşdı. Deyirlər, hər bir adamın həyatda üç vəzifəsi var. Ev tikmək, ağac əkmək, uşaq böyütmək. Mahmud baba 23 oğul və qız, 60 nəvə, 64 nəticə, 31 kötücə, cəmisi 178 nəfər övlad böyütmüşdür. Dünyada ən böyük ailənin başçısı övladları ilə səmimi vidalaşıb Bakıya yola düşdü. Mahmud Eyvazov Azərbaycan üçün mənəvi dəyər daşıyan bir şəxs kimi qəbul olunurdu və hər belə səfərdən sonra o mütləq həkimlərin müayinəsindən keçirilirdi. Professor Emin Əfəndiyev deyir, ürəklən hələ uzun illər yaşamaq olar. Mahmud kişi isə uzun ömürlər, xoşbaxlıq arzu edir. Səlamət olasınız. 1958-ci ildə Mahmud Eyvazovun 150 illiyi böyük təntənə ilə qeyd edildi. Bakıda keçirilən yubiley tədbirində dünyanın ən qocaman sakini Azərbaycan SSR Ali Sovetinin fəxri fərmanı ilə təltif edildi. Lerik rayonunda təşkil olunmuş tədbirə isə bütün keçmiş SSR-dən adlı-sanlı qonaqlar təşrif gətirmişdilər. Mahmud Eyvazov fenomeni bütün dünyanın diqqətini Azərbaycana yönəltdi. Respublikamız möcüzəvi uzunömürlülər diyarı kimi yenidən kəşf edildi. Və aydın oldu ki, Mahmud Eyvazovun 152 il ömür sürdüyü Talış dağlarında ondan düz 3 yaş böyük olan başqa bir el ağsaqqalda yaşayır. Şirəli Müslümov. Yüksək Talış dağlarının ətəklərində yerləşən Lerik rayonunun Barzavu kəndi haqlı olaraq uzun ömürlər diyarı adlanır. Biz bu kənddə yaşayan Respublikamızın ən qocaman sakini 159 yaşlı Şirəli Müslümovla görüşdük. Bu ağ saçlı qoca heç zaman zəhmətdən qorxmur. O indi də kolxozun işlərində fəal çalışır. 1967-ci ildə Moskva televiziyasının hazırladığı Yeni İl proqramında ilk dəfə olaraq Şirəli Müslümov keçmiş ittifaq tamaşaçılarına təqdim edildi. Onun gümrahlığı və çevikliyi, rus dilini bilməməsinə baxmayaraq etdiyi şən zarafatlar hamını heyrətə gətirmişdi. Ömrünün böyük hissəsini Lerik dağlarında çobanlıq etməklə keçirən Şirəli babanın tez-tez təkrarlamağı sevdiyi bir fikir vardı. Tənbəllik ölümü tezləşdirir. O illərin mətbuatında Puşkinin, Napoleonun, Beethovenin və Darwinin müasiri kimi təqdim olunan Şirəli Müslümov 168 yaşına qədər heç kimin köməyi olmadan bütün işlərini özü görür, müntəzəm olaraq hər gün 15-20 kilometr yol qət eləyirdi. Onun tərcümeyi halında alimləri heyrətləndirən faktlardan biri də ahıl yaşına baxmayaraq fizioloji cəhətdən çox sağlam olması idi. 3 dəfə ailə həyatı quran Şirəli Müslümovun 23 övladı olmuşdu. Ən maraqlısı isə odur ki, 1941-ci ildə onun 136 yaşı olarkən, üçüncü həyat yoldaşı Xatın Nuriyeva ondan bir qız övladı dünyaya gətirmişdi. Mahmud Eyvazovun 152, Şirəli Müslümovun 168 və Qarabağda yaşamış başqa bir uzun ömürlümüz Şirin babanın 150 il yaşamasına Sovet alimləri şübhə ilə yanaşırdılar. Səbəb isə onların yaşının dəqiqliyini sübut eləyən dəqiq sənədin, doğum şəhadətnaməsinin və ya onu əvəz eləyən hər hansı bir sənədin olmaması idi. Hətta bu alimlərdən bəziləri belə iddia edirdilər ki, güya onlar çar ordusunda xidmətdən yayınmaq üçün yalandan yaşlarını artıq yazdırıblar. Yəqin ki, bu adamların xəbəri yoxdur ki, həmin dövrdə azərbaycanlılar çar ordusuna çağırılmırdılar. Orduya ancaq könüllülər gedirdi.
Bəs bu adamların yaşı necə müəyyən edilirdi? Bu, əsasən müsahibə üsulu ilə həyata keçirilirdi. Bu müsahibələr Kiyev Gerontologiya İnstitutu tərəfindən hazırlanmış sorğu və təlimat kitabçası əsasında həyata keçirilirdi. Həmin adama mütəxəssislər tərəfindən konkret tarixi və ya təbiət hadisəsini necə xatırlaması barədə suallar verilirdi. Bununla paralel olaraq, həmin şəxslərlə eyni ərazidə yaşamış başqa uzun ömürlünü neçə yaşından xatırlaması haqqında soruşulur və toplanan məlumatlar ümumiləşdirilərək övladlarının yaşı ilə tutuşdurulur və ortaq rəqəm çıxarılırdı. Lakin başqa, daha asan üsullar da var idi. Bəzən valideynlər övlad dünyaya gələndə ya onun adına ağac əkir, ya da bu münasibətlə hazırlatdırdıqları mis bürünc qabın üstünə övladlarının doğum gününü qeyd edirdilər. Məsələn, lap söhbətimizin əvvəlində sizə təqdim elədiyimiz Babamızın babasının babası filmində olduğu kimi. Gəlsənə bu baydaşanı satasən mənə, hə? Aşı, nə fikirə getmirsən? Hə? Satırsan, satmırsan? Satmaram. Dünyasında satmaram. Niyə satmırsan, ay baba? Bu mənə yadigardır. Nə yadigar, ay baba? Badəçədən nə yadigar? Mən anadan olanda babam bu badəçəni miskərə mənim adıma dövdürüb. Deyilənlərə görə filmdəki Əziz Baba obrazı Lerik rayonunun Tikəbənd kənd sakini, 120 il çoban işləmiş Məcid Ağayevin prototipidir. Lerik rayonunun Tikəbənd kəndinin sakinləri olan bu ağsaqqalların hamısının bir yerdə yaşı 1000-dən yuxarıdır. Onların arasında ən qocamanı Məcid Ağayevdir. 1978-ci ilə qədər 143 il ömür sürən Məcid kişi həmin dövrdə ölkənin ən yaşlı sakini hesab olunurdu. Məcid Ağayevi və onun başına toplaşaraq ötən günləri xatırlayan, yaşı yüzü keçmiş bu qocaların hamısını birləşdirən ümumi bir xüsusiyyət var. Aktiv əmək fəaliyyəti, sağlam qidalanma, xeyirxahlıq, ətrafdakılara sevgi və bir də əlbəttə zərərli vərdişlərdən uzaq olmaq. Baba, neçə yaşınızdır? Mənim 91 yaşım var. Bəlkə mənə deyəsiz, bu uzun ömürlüyün sirri nədədir? Ay oğul, mənim nə yaşım var ki, onun sirri də olsun. Ancaq onu yaxşı bilirəm ki, ömrüm zəhmətdə keçib. Öyüdümü belə veriblər. İçkidi, papurusdu, zəhrimardan uzaq olmuşam. Bulad ömür gödəldəndir. Öyüd verənim də uzaqda deyil ha. O deyil, dədəm oturub orada ondan sorur. Baba, dedilər siz bilərsiniz. Uzun ömürlüyün sirri nədədir? Böyük duran yerdə kiçiyin həddi nədir? Göz açıb eşitdiyim bu olub, abala. İç canın cohəridir. İçki canın zəhəri. Adam var ki, hadi içmə, bu qulağından alıb, o qulağından ötürəcək. Dünya vecinə deyil. Mənim özümün bala, hələ dilimə araq dəyməyir, papuruz cığara da çəkməmişəm. Baba, ay baba. Deməli, belə çıxır ki, tütün də, spirtli içki də sağlamlığın düşmənidir. Niyə? İçirəm də, çəkirəm də. Buyur, qonaq ol. Sağ olun, çəkən deyiləm. Baba, soruşma, qayb olmasın. Sizin neçə yaşınız var? Mənim? 36. Necə? Olacaq. Bərzəli? Nədir baba? Əhsəni kötücə qoyuğu yerə soxun. Düşün. Hazır olun. Həh. Çəkirəm ha. Yəqin bu gün də bəziləri elə düşünür ki, uzun ömürlülər əsasən Lerik rayonunda yaşayırlar. Əvvəlki dövrlərdə elə alimlər də elə fikirləşirdilər. Ancaq 1970 və 79-cu illərdə əhalinin siyahıya alınmasından sonra aydın oldu ki, Kəlbəcər rayonu uzun ömürlülərin sayına görə heç də Lerikdən geri qalmır. Qocalar da ulu dağlar kimidir. Aqil babalarımızın yadigarları, namus, qeyrət, ləyaqət kanıdır bu ağsaqqallar. Elin xeyrinə, şərinə, məsləhətinə yığışanda elə bil dağlar baş-başa verir.
Hər birinin qəlbi qatı açılmamış bir kitabdır onların. Dayağı dağ olanın başı göylərə dəyər, deyir bu qocalar. Onların qanunları da dağ kimi sərt və pozulmazdır. Azərbaycan Qadını jurnalının 1978-ci il 6-cı sayında jurnalist Bəhmən Məmmədovun Kəlbəcər rayonunun Almalıq kəndində yaşayan 140 yaşlı Güləndam Allahyarova haqqında yazdığı çox maraqlı bir məqalə çap olunub. Mən elə təsəvvür edirdim ki, beli bükülmüş, dişləri tökülmüş, yaddaşını itirmiş bir qarı ilə qarşılaşacağam. Amma əksin oldu. Biz başqa bir adamla qarşılaşdıq. Şax qaməti, təbii dişləri bütün təsəvvürümü alt-üst etdi. Maraqlıdır ki, onun dişləri tökülmüş, sonra körpə uşaq kimi yeni dişləri çıxmışdı. Güləndam adı bəlkə də çoxlarına tanış gəldi. Tanış gəlməyənlərə xatırladım. Səni gördüm, əl götürdüm dünyadan, ala gözlü, qələm qaşlı Güləndam. Alma yanağını, ay qabağını görən kimi ağlım çaşdı Güləndam. Bəli, bu həmin Güləndamdır. Aşıq sənətimizin qarifeyi olan Dədə Ələsgərin gözəlliyini vəsf elədiyi Güləndam. 300-dən çox oğlu, qızı, nəvəsi, nəticəsi, kötücəsi olan Güləndam nənə 1986-cı ildə 147 yaşında dünyasını dəyişdi. Ancaq o, Dədə Ələsgərin gəncliyində gözəlliyini vəsf elədiyi yeganə uzunömürlü nənəmiz deyildi. Axşam sabah çeşmə, sənin başına, bilirsənmi necə canlar dolanır? Büllur buxaq, lalə yanaq, ay qabaq, şahmar zülfü pərişanlar dolanır. Gördüm gözəlliyim bizə bildirir, qaş oynadır, xəstə könlüm güldürür, işvəyi naz ilə adam öldürür, qəmzəsində nahaq qanlar dolanır. Bax, Dədə Ələsgəri qoca görüb ürbəndin açan, ala gözləri ilə aşığın huşunu başından alıb xəyalını çaşdıran o gözəl budur. 80-ci illərin sonuna qədər Kəlbəcər rayonunun Çanaqçı kəndində 140 ilə yaxın ömür sürmüş Aftab nənə. 80-ci illərin əvvəllərində Kəlbəcər rayonu uzunömürlülərin sayına görə keçmiş SSR-də birinci yeri tuturdu. 1986-cı ilin statistik məlumatlarına görə burada 89 nəfər yaşı 100-ü keçən, 215 nəfər isə 90-99 yaşı olan uzunömürlü var idi. Düşünürəm ki, bir məsələyə də burada aydınlıq gətirmək mütləq vacibdir. Uzunömürlü ifadəsi kimlərə aid edilir? 1963-cü ildə Beynəlxalq Səhiyyə Təşkilatının Regional Avropa Bürosu qərarı aldı ki, ahıl ifadəsi 60-74 yaşlı adamlara, qoca isə 75-89 yaşlı adamlara şamil edilsin. 90 və daha artıq yaşlılar uzunömürlülər kateqoriyasına daxil edilsin. Başqa regionlarda olduğu kimi Kəlbəcərdə də uzunömürlülər arasında qadınlar çoxluq təşkil edirdilər. Bunu alimlər belə izah edirlər ki, 25-30 və 55-64 yaşlı kişilər arasında ölüm halları daha çox olduğuna görə qocalıq yaşına ən sağlam olanlar gəlib çatırlar. Həmin yaş dövründə qadınlar arasında ölüm halları nisbətən az olduğuna görə onların böyük qismi qocalığa qədər ömür sürürlər. Azərbaycanın müxtəlif bölgələrində mütəxəssislərin yaşlı adamlar üzərində apardıqları xüsusi tibbi ictimai araşdırmalar göstərir ki, yaşı 100-ü keçdikdən sonra qadınların səhhəti daha pisləşir. Kişilər isə bu yaş həddini keçdikdən sonra nisbətən gümrah qalırlar. Ona görə də uzunömürlü qadınlardan fərqli olaraq, kişilərdə 100-dən sonrakı yaş həddi daha yüksək olur. Uzunömürlülərin əksəriyyəti 100 yaşdan sonrakı ömürlərində çox vaxt həyat yoldaşlarını itirir və tənha yaşayırlar. Ancaq 70-80-ci illərdə Kəlbəcər və Qarabağda həyatlarının böyük hissəsini 80, 90, hətta 100 il və ondan artıq bir yerdə ömür sürən xeyli uzunömürlü cütlüklər yaşayırdı. Gəl yolumuzu Şuşa rayonunun Səfxanlar kəndindən salaq.
Burada Hüseyin Dadaşov və onun arvadı Əsmət yaşayır. Yaşıddırlar. İkisinin birlikdə 246 yaşı var. Onda bunların gümüş, qızıl toyları çoxdan keçib. Lap brilliant, platin toyları da keçib. Bas sonra bundan o yanası mümkündür? Mümkündür. Hüseyin kişi ilə Əsmət 105 il bundan qabaq evləniblər. Bəs sizcə, yaşı 150-dən yuxarı olanlara hansı toy eləmək lazımdır? Bilmirəm, Hüseyin və Əsmət Dadaşovlar özlərinin platin toylarını qeyd eləmişdilərmi? Ancaq 1986-cı ildə keçmiş SSR-də ilk dəfə belə bir toy oldu. 1986-cı ilin yayında Azərbaycanın cənnət köşələrindən biri olan Kəlbəcərin Yanşaq kəndinin sakinləri illər uzunu xatırlanacaq qeyri-adi bir toya toplaşmışdılar. Həmin gün İlyas və Xatın Cəfərovlar əzizləri, doğmaları ilə birlikdə toylarının 100 illiyini qeyd eləyirdilər. Bu şən və gümrah el ağsaqqalları İlyas baba 125 il, Xatın nənə isə 121 il ömür sürdülər. Onu da qeyd eləyim ki, bu keçmiş SSR-də keçirilən ilk və son platin toy olsa da, Azərbaycanda sonuncu olmadı. 2007-ci ildə Lerik rayonunda yaşayan 126 yaşlı Niftulla Ağayev və 116 yaşlı Balbəyim Ağayeva ailə həyatı qurmalarının 100 illiyini platin toyla qeyd elədilər. Və burada istər-istəməz tanınmış bioloq və genetik Gennadi Berdyshevin bir fikri yada düşür. Uzun ömür yaşamaq üçün genetik kodlar, fiziki fəaliyyət, düzgün qidalanma, bədənin möhkəmliyi və yaxşı istirahətlə bərabər xoşbəxt ailə həyatı da vacib şərtlərdən biridir. Biz bu şərtlərin bəziləri haqqında danışdıq. O ki qaldı düzgün qidalanmaya, burada Azərbaycan uzun ömürlülərinin və onları tədqiq edən mütəxəssislərin fikirləri başqalarından fərqlənir. Uzun ömürlüləri ilə məşhur olan Azərbaycanda yüksək xolesterinli qida qəbulu əsrlər boyu ənənə halını alıb. Bu isə dünya alimlərinin uzun ömürlülüklə bağlı irəli sürdükləri hipotezlərlə uzlaşmır. Bununla bağlı 50-ci illərin ortalarından başlayaraq, tibb elmləri doktoru Professor Mehdi Sultanov Respublikada yaşayan 300-dən artıq yaşlı və uzun ömürlü üzərində tədqiqat işləri aparmışdı. Bunlardan 9 nəfərin yaşı 131-140 arası, 3 nəfərin yaşı 141-167 arası, 1 nəfərinki isə 167-dən yuxarı idi. Tədqiqatlar nəticəsində azərbaycanlı alim bunun sirrinin çox sadə olduğunu ortaya çıxardı. Onun fikrincə, Azərbaycan uzunömürlülərinin xolesterinli qida qəbulundan sonra mütləq süd və süd məhsullarından istifadə etmələri qanda xolesterinin miqdarının artmasının qarşısını alır. Ürək-damar xəstəliklərini əngəlləyir. Professor Mehdi Sultanovun fikrincə, başqa bir səbəb də bu insanların yeməkdə orqanizmə müsbət təsiri ilə başqa duzlardan fərqlənən naxçıvan duzundan istifadə edəmələri idi. Yeri gəlmişkən, ötən əsrin 50-ci illərindən başlayaraq Naxçıvanın duz mədənlərində əl əməyini yüngülləşdirən yeniliklər tətbiq olunmağa başlamışdı. Naxçıvan duz mədəninin kollektivi Mayqabağı Sosializm yarışına qoşularaq, hər gün plandan əlavə tonlarla duz istehsal edir. Mədəndə ağır zəhmət tələb edən işlər mexanikləşdirilmişdir. Xüsusi vaqonetkalar hasil edilmiş duzu yuxarıya, yerin səthinə qaldırırlar. Bu asma yolla məhsul dəmir yol stansiyasına, oradan isə Bakıya və başqa şəhərlərə göndərilir. Uzun ömürlüklə bağlı alimlərin fikirləri öz yerində. Bəs görəsən, uzun ömürlülərin özləri, lap elə ölkəmizin ən yaşlı sakini Şirəli baba bu barədə nə deyirdi? O danışır ki, mən elə indi də çox erkən dururam. Hər gün səhərlər piyada meşəni gəzirəm. At minməyi də çox xoşlayıram. At belində gəzmək adamı gümrah edir. Səhər yeməyindən sonra nahara qədər bağda qurdalanıram. Nahardan sonra bir saat, saat yarım mütləq dincəlirəm. Sonra yenə işləyirəm. Axşam üstü yenidən istirahət edirəm. Təmiz havada gəzirəm. Ağsaqqal məsləhəti öz yerində. Ancaq
keçən əsrin 70-ci, 80-ci illərində orqanizmin cavanlaşdırılması, ömrün uzadılması ilə bağlı hətta ən ciddi jurnallarda belə müxtəlif reseptlər çap olunurdu. Və bu, həmin dövrdə görkəmli ədibimiz Maqsud İbrahimbəyovun Kərgədan Buynuzu povestinin əsasında çəkilmiş bir filmimizin əsas süjet xəttini təşkil edirdi. Qədim və müasir gerontologiyanın məqsədi qocalığın əlacını tapmaq. Mən əminəm ki, qocalıq xəstəlikdir və bütün xəstəlikləri isə müalicə eləmək mümkündür. Bizim eradan 48 il əvvəl Misirdə Yuli Sezarın quşu Kleopatraya qonmamışdan qabaq, Sezarın hazırladığı gənclik iksirinin tərkibi son dərəcə qeyri-adi ingredientlərdəndir. O nə olacaq? İndiyəcən çoxları onu hazırlamaq istəyiblər, amma bacarmayıblar. Xoruzun ilk banı, qəbirsanlıqdan dərilmiş dirə, 4 miskal ağırlığında qızıl tozu, həvəkdə yaxşı-yaxşı narın döyülmüş kərgədan buynuzu və arı balında qarışdırılıb hazırlanmış bahar ekstragonu ilə cövüz. Ekstragon nədir? Bu tərxunun latınca adıdır. Bu reseptlər əlbəttə ki, yazıcı təxəyyülünün məhsuludur. Və onları sınaqdan keçirməyi ağlınıza belə gətirməyin. Çünki bu ayrıca bir elm sahəsidir. Və Azərbaycanda bununla məşğul olan alimlər var. Ancaq ölkəmizdəki uzunömürlülər yalnız alimlərin tədqiqat obyekti kimi yox, həm də xalqımızın milli sərvəti kimi dövlətin də daim diqqət mərkəzində olub. Respublikamıza birinci və ikinci rəhbərliyi illərində Ulu Öndər Heydər Əliyev bölgələrə səfəri zamanı mütləq ağsaqqallarla görüşür, onlarla söhbət eləyib qayğıları, problemləri ilə maraqlanırdı. Bu ənənələr bugün ölkə başçısı Prezident İlham Əliyev tərəfindən davam etdirilir. Yaşlı və ahıl insanlara diqqət və qayğı Azərbaycan dövlətinin sosial siyasətində əsas yerlərdən birini tutur. Çünki ağsaqqala hörmət və qayğı bizim milli mentalitetimizdə özünə möhkəm yer eləmiş xüsusiyyətlərdir. Təsadüfi deyil ki, dünyanın yeganə uzunömürlülər muzeyi də 1991-ci ildə məhz Azərbaycanda uzunömürlülər diyarı Lerik rayonunda təşkil olunub. 2010-cu ildə Prezident İlham Əliyevin iştirakı ilə muzeyin müasir memarlıq elementlərindən istifadə edilməklə inşa olunmuş yeni binasının açılışı oldu. Hazırda muzeydə 2 ekspozisiya salonu və 1321 eksponat var. Muzeydə yaşı 100-dən yuxarı olan 50-dən çox lerikli haqqında maraqlı məlumatlar, fotoşəkillər, uzun yaşamağın sirlərini açıqlayan materiallar nümayiş olunur. Burada planetin ən uzun ömürlü sakinləri kimi tanınmış Şirəli Müslümova, Mahmud Eyvazova və Məcid Ağayevə aid ayrıca guşələr yaradılıb. Heç əlinə alma əsa, 70-ində batma yasa. Hər kəs 100 il yaşamasa, günah onun özündədir. İndi az qala atalar sözünə çevrilmiş bu misraların müəllifi Osman Sarıvəlli 1990-cı il iyul ayının 3-də 84 yaşında vəfat elədi. İndi burada günah şairin özündədir mi? Məncə yox. Burada günahı insanın özündə də, onun orqanizminə və ətrafa zərərli təsir göstərən sənayeləşmiş mühitdə də, informasiya əsrinin insanın əhval-ruhiyyəsinə, onun orqanizminə göstərdiyi mənfi təsirdə də axtarmaq olar. Amma əsas bu deyil. Əsas odur ki, biz bir fərd olaraq Tanrının bizə bəxş elədiyi ömrün uzun və ya qısa olmasının fərqinə varmadan onu ləyaqətlə, faydalı və mənalı yaşayaq.